44 günlük müzaffər müharibə həm elə başlayanda, həm ondan sonrakı dövrdə, həm elə döyüşlər gedə-gedə Azərbaycan yazıçıları, şairləri e, belə deyildi, o içərilərində, ruhlarında olan o vətənpərvərlik hissinə meydan verdilər və xeyli sayda gözəl əsərlər yarandı. İstə şeirlər, istə nəsr əsərləri e, və bu əsərlərdən də ən uğurlusu, ən tanınmış və oxucular tərəfindən ən çox sevilən əsərlərdən biri bizim xalq şairi Sabir Rüstəmxanlı'nın Qarabağa dönüş əsəridir və bu Qarabağa dönüş bir böyük bir mənzum poema, mənzum roman kimi də adlandırmaq olar, mənzum povestə adlandırmaq olar, poema da adlandırmaq olar. Çünki tək şeir üzərindən deyil də, yəni orada həm hadisələrə bir publisistik münasibət var, həm poetik münasibət var, həm təsvir var, həm qəhrəmanlıq çağırışları var. Və bu baxımdan da oxucular tərəfindən də çox sevildi və kitab halında da çox yayıldı. Arxada qaldı divar Öndə düşmən səngəli, səngərin o üzündə ruhumuzun şəhəri, Pənahxanı, Vaqifəni, Natavanın şəhəri, zirvələrə köklənən Tarkamanın şəhəri, hər həyyətdən yollara açan qızıl gülləri, canlı güllər eşqinə oxuyur bir-birləri. Təbii ki, Şuşaya hücum üzərində yazılmış misralardır. Biz görürük ki, bu poemanın məhz bu hissəsində Şuşanın təsviri gedir, amma Şuşanın predmet olaraq, obyekt olaraq təsviri yox. Bizim ruhumuzda Şuşa nədir? Bax, onun təsvirini görürük. Ümumən poeymanın əsas özəlliyi, əsas gözəlliyi odur ki, orada Qarabağ müharibəsi 44 günlük savaş sadəcə publisistik formada bir predmetlər vasitəsilə təsvir olunmur. Bizim ruhumuza toxunan məqamlar üzərində şair gəzişmələr, həyata keçindir. Dünya mədəniyyətini də, Azərbaycan mədəniyyətini də analiz eləyərkən təbii ki, son 30-40 ildə bu mifoloji yanaşma tərzi ki, var, bu çox aktuallaşıb. Yəni biz ə, arxetiplərə, ə, ədəbi priyomlara, ədəbi əsərlərdəki obrazlara sadəcə bir təxəyyül məhsulu kimi yox, uzun illik təhəddürdə yetişən miflərin bir növ nəticəsi kimi artıq qəbul eləyirik və bu yanaşma tərzi bizim üçün bir çox sirləri açır təhter şurda baş verən hadisələri daha yaxşı başa düşməyə, ümumən millətin, toplumun düşünən beyinlərinin gizli səbəblərini, gizli çalarlarını tanımağa çox kömək eləyir və bu cür analiz üçün insana çox gözəl metod verən, dəstək olan əsərlərdən biri də Karen Armstrongun Mifin qısa tarixi əsəridir ki, Azərbaycan dilində nəşr olunub. Bu Mifin qısa tarixi əsəri sırf bir mifə həsr olunmub yox. Ümumən mif anlayışı əsas itanlayışı və o tahtal şuurda o miflər hansı arxetiplərə çevrilir? Və o arxetiplər min illər keçəndən sonra bu gün yaradılan 21-ci əsrdə artıq kompüter əsərində yaradılan hansı əsərlərdə, filmlərdə, şeirlərdə, nəsrdə, prozada müxtəlif sahələrdə necə təzahür edir? Və bunu bizim üçün çox gözəl izah edir bu kitab, çünki biz bu gün istənilən obrazə bir arxetip kimi yanaşsaq, əslində bizə görünən tərəfi onun bir cücərtisidir, amma onun altında çox dərin qatlarda kökləri var. Və o kökləri bilmədən o cücərtinin həqiqi qiymətini vermək mümkün deyil. O baxımdan Mifin qısa tarixi əsəri, məsəl o antropoloji yanaşma tərzi üzərində qurulan ən maraqlı əsərlərdən biridir ki, Azərbaycan dilinə tərcümə olunub və mən ə, çox istərdim ki, bizim ziyalı təbəqələr əsasında gənclər bu əsərlə tanış olsunlar ki, həm dünya ədəbiyyatının, həm öz ədəbiyatımızın bir çox maraqlı xəllarlarını dərk eləməyə bizə yardımcı olacaq. Miflərdən və arxetiplərdən danışmışkən 20-ci əsrin arxetip yaradan ən böyük yazçılarından biri Frans Kafka'nın məşhur çevrilmə əsəri də Azərbaycan dilində ə çap olunub. Yəni uzun müddət təkrar-təkrar çap olunub. Niyə görə aktualdır o əsər? Əslində Kafka'nın böyük əsərləri çoxdur. Təbii ki, Qəsir romanı, sonra Proses və başqa bu cür əsərləri var. Lakin o kiçik həcmli bir hekayə, povest kimi qəbul edilən bu çevrilmə əsəri onun bir növ proqram əsərlərindən sayılır və indiyə qədər də Kafka ilə tanış olmaq istəyən insan Ümummən 20-ci əsr Avropa modernizminin mahiyyətini başa düşmək istəyən insan mütləq şəkildə bu çevrilmə əsərini oxumalıdır ki, əslində bu çevrilmə şuurlarda baş verir. Bir insanın bir fantastik görünə bilən bir hadisə baş verir, həşərata çevrilir. Amma məsələ təbii ki, bir insanda baş verən proses deyil, ümummən bəşəriyyətin bir arxetip mənasında insan və E, reallıq münasibətlərində 20-ci əsrdə sanki insanın öz insani ali varlığını itirərək e, bir növ bir sırf qarnı ilə, sırf e, belə deyim, o istehlah cəmiyyətinin tərəfləri ilə yaşayan bir varlığa çevrilməsi üzərində düşüncələrdir və təbii ki, kim əsərin arxasında? o mesajı görmürsə onun üçün çox primitiv bir şey kimi görünəcək. Hə bir insan gözləlmə halda dönür həşərat olur. Amma ə, təbii ki bu bunun arxa planında dayanan həmin o mifik yanaşma tərzi yuxudan reallığa gələn, ə, belə deyim də, yolların açılması çox ə, maraqlıdır və 21-ci əsrdə də bu gün də yenə də aktuallığını saxlayır.